İyunun 24-də güclü leysan yağışları nəticəsində Qusar rayonunun Quzun kəndinə gələn selin törətdiyi fəsadların aradan qaldırılmasına başlanılıb. Qusar rayon Fövqəladə Hallar Komissiyası bildirib ki, hazırda ağır texnika vasitəsilə kəndə gedən yolun açılması, eləcə də sıradan çıxan elektrik dirəklərinin bərpası üçün müvafiq tədbirlər görülür. Kənddə evlərə dolan sel suları Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən su nasosları vasitəsilə təmizlənir. Dağlardan gələn sel suları Şah dağın ətəklərində yerləşən Quzun kəndində 22 evə ziyan vurub. Tamamilə yararsız vəziyyətə düşən 2 ev isə dağılmaq üzrədir. Dağılmaq ehtimalı olan evlərin sakinləri təhlükəsiz əraziyə köçürülüb. Hadisə nəticəsində kənd sakinlərindən xəsarət alan yoxdur. 2 saat ərzində yağan leysan yağışları nəticəsində yaranan sel kənddəki körpünü də sıradan çıxarıb. Sel kənddəki arıçılıq və heyvandarlıq təsərrüfatlarına da ciddi ziyan vurub. Arı yeşiklərini və malqaranı aparıb. Hazırda ərazidə müvafiq strukturların nümayəndələri işləyir, dəymiş ziyanın miqdarı dəqiqləşdirilir. Gültəkin Əliyeva, Binəli Tosuyev, Dünya TV.